Gündən Qərbi və Şimali Qazaxıstan, Pavlodar vilayətlərində fövqəladə vəziyyət rejimi ləğv edilib. Bununla bağlı Qazaxıstan Prezidenti Kasım Jomart Tokayev sərəncam imzalayıb. Dövlət başçısı Kollektiv Təhlükəsizliyi Müqabiləsi Təşkilatının sülh məramlılarının ölkədəki missiyasının başa çatdığını və Qazaxıstanı tərk etdiklərini açıqlayıb. Kollektiv Təhlükəsizliyi Müqabiləsi Təşkilatının Qazaxıstandakı komandanı general-polkovnik Andrey Serdyukov sülh məramlıların qısa müddətdə vətəndaşların təhlükəsizliyini, vəziyyət sabitləşməsini və həyati vacib obyektlərin fasiləsiz işləməsini təmin etdiyini vurğulayıb. Qeyd edək ki, Qazaxıstanın 12 rayonunda və 2 megapolisində antiterror əməliyyatları başa çatıb, hazırda ölkənin 14 rayonunda vəziyyət sabitləşib.